Yardımlar rayonu Horabar kənd sakini Hüseynov Mahir kanalımıza müraciət edərək kənd bələdiyyə sədri Hüseynov Əlibabadan şikayətçidir. Vətəndaşın iddiasına görə dövlət məmuru ona məxsus həyat yanı sahəsinə qanunsuz olaraq müdaxilə edir. Ətraflı video sujetimizi izləyək. Bu arada səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəfləri mövqeyini işıqlandırmağa hazırıq. Mən Yardım rayon Horava kənd sakini Hüseynov Mahir Allah Şiroğlu, Yardım rayon Horava bələdiyyə sədri Əlibaba Hüseynov Barat oğluna şikayətçi. Yəni Əlibaba Hüseynov mənim burada Barata burada mənim girişim gəlir, bu da mənim evim. Bu adam deyir ki, sən bu Baratanı söç buradan. Nəyə görə söçməli? Burada da 8 nəfəri mülki burada payı var. Əlibaba Hüseynov mənim öz doğma əmi oğlu ilə Hüseynov Nəbi Allah bağış oğlu ilə bizim prinsipalın işimiz oldu, yani bu yer söhbətimiz oldu. Onun yeri çıxdı, bələdiyyə torpağı varatasını söktüler. O da iddia qaldırır ki, o bu varata götürülsün. Nəyə görə götürülməlidir? Hangi qanun əsasən götürülməlidir? Xaşırı bu haqda işıqlandırır. Bu. Sədrinin, bax ona da görürsünüz, həyatiyanı sahəsi. Həyatiyanı sahəsi. Görün, dəmirdən növətdir. Bu, hamısı dəmirdəndir. Baxas, baxas, vəsvəsindən istifadə edir, o qoz ağacının yanından deyə səpər ki, hardan gəlib səkib, baxan.